Hörmətli izləyicilər, bura Tovuz rayonunun Əsir Sizdəxan kəndidir. Bir şikayətin izi ilə biz bu kəndə gəlmişik. Burada çəkiliş edirik. Bu evdə ana və oğul. 3 nəfər yaşayır. Bu şəraitlə sizlər də tanış olun. Bura ev demək mümkünsə siz də şahid olun. Burada 4x3'ə 12 kvadrat metr bir otaqdır. Burada həm yaşayırlar, həm yeyirlər. Yəni yaşayışları burada keçir. Sözünüzə şahid olursunuz. Əgər bura ev demək mümkünsə. Burada oturmağa stul da yoxdur ki, yəni hardasa oturaq, bir söhbət eləyək. İnsanın qanı qaralır bu şəraitə baxanda. Burada dediyim kimi ata, ana və müharibə iştirakçısı Quliyev Bəhruz Məhərrəmoğlu yaşayır. Bəhruz 2020-ci ildə su qovuşanda müharibə durubdur. Dövlət tərəfindən orden və medallarla təltif olunubdur. Quliyev Bəhruz Məhərrəmoğlu Vətən müharibəsi iştirakçısı medalı. İkinci medal. Cəsur döyüşçü medalı. Üçüncü medalı. Su qovşanın azad olunması medalı. Dördüncü medal. Ağdamın azad olunması medalı. Bugünkü gündə müharibə iştirakçımız Bəhruz qardaşımız bu evdə yaşayır. Gördüyümüz, tanış olduğumuz evdə yaşayır. Demək olar ki, 12 kvadrat metr olan ev demək mümkünsə burada yaşayır. Onların özlərini dinləyir. Hörmətli izləyicilər, stul olmadığı üçün mən oturmuram, ayaq üstə dururam. Bu, müharibə iştirakçımız Bəhruz qardaşımızdır. Danışığında bəzi problemlər olduğu üçün danışmaq istəmir. Bu, onun anası. Özünüz təqdim elə. Gənilmiş günah, Hüseyin qızı. Bura hansı kənddir? Əsir-i Sırdağın kənddir. Tovuz rayonunun Əsir-i Sırdağın kənddir. Mənim imkanım yoxdur ki, mən bir dənə stol alam zadiyam, oturam. Mənim uşağıma
yardım eləyən yoxdur. Mənim özümün öyümü titirən yoxdur. Qalmışam düzün düz demək. Sosial yardım alırsınız mı? Yox qadın hanım, yox. Müraciət eləyirsiniz mi? Eləmişəm, getdim neçə dəfə elədim. Hə. Gəldilər öyümə baxdılar, qaçdılar, getdilər bu kağızı düzəldi, onu düzəlt. Mən də yerini bilmirəm ki, edəm düzəldi. Hə, sizə imtina veriblər də yəqin ki. Hə. Onu da düzəldəmədim, qaçdım, gəldim. Bax bu yolda zibildəşdiyim. O da şamın ancaq əyinə alan verəm. Bir çörək pulu eləyirəm, bir də ancaq borçları verirəm, bəs salam. Onunla. Bəhruz qardaşımızın da bəzi problemləri var. Sağlamlıqla bağlı. Onun üçün də bir yerdə uzun müddət işləməyə qadir deyil. Oğluma da belə ki, iş gəzirəm, gedirəm, ağzıma bir zurna verirlər, yeri get. Mənim oğluma iş vermirlər ki, işləyə heç olmasa ömrü sada saxlayam. Siz özünü təqdim elə. Qureyev Novruz Məhərrəm oğlu. Bəhruzu qardaşımızın atasısınız. Xeyr, qardaşım. Ha, qardaşısınız. Bəli, atası yoxdur. Atası rəhmətə gedib. Hə. Ha, Bəhruz qardaşımızın qardaşısınız. Hə, çox gözəl, çox gözəl. Elə neçə yerə də müraciət eləmişik, gəlib bizə kömək eləyən yoxdur ki, bir mal damından eşiyə çıxaq. Mənim də imkanım yoxdur. Daşı alıb dövmüşəm, qum alıb dövmüşəm, tikdirəmirəm. Qalıb dövmüşəm düzün düz deməsində. Yeləsən də qırşıyı çöyürür o üzə, mən alıram, qayırıram, qayırıram bir də. Zira hakimin yanına deyirəm, ay göstəriş verir ki, oğlun ölməyib, salamatdır. Ha, o söz deyir də sizə? Hə, deyir, oğlun ölməyib, salamatdır. Ha, geçsin işləsin, sizi saxlasın. Hə. Ha, heç kimsə maraqlanıb sizin bu yaşayış səviyyənizdən bağlı? Yox, yox, heç kim. Gəlib sorçan da yoxdur ki, görün, bax o 5 medalı, 4 medalı verən nəşə verin buna. Ha, burada qazınız var mı? Qaz işlədirsiniz mi? Hə, qazdır. Orada bax, yanan qazım doğdu. Allahın bir piçini mən öyüm alamıram. Bu da xəstə uşaqdır, soyuqdan üşüyür. Hörmətli izləyicilər, çəkilişimizin əvvəlində belə bir cümlə işlətmişdim ki, ata, ana və oğul. Səhvə yol vermişəm. Burada iki qardaş və ana yaşayır. Bunların yaşayış səviyyəsi ilə tanış olduq. Üzümü bir daha Doğuz rayon rəhbərliyinə, Doğuz rayon icra başçısına tuturam. Əgər şikayətçi sizin yanınıza şikayətlə bağlı gəlirsə, heç olmasa ona cavab vermək və yaxud da ki, hər hansı bir yardımı göstərmək. Bu bir. Üzümü tuturam Dövlət Sosial Müdafiə Nazirliyinin Toz rayon şöbəsinə. Heç olmasa vicdanınız olsun, heç olmasa insaniyyətliyiniz olsun. Bu ailəyə baş çəkin, bunların həyat şəraiti ilə tanış olun. Görün ki, bunlar hansı vəziyyətdə yaşayır, necə yaşayır. Ondan sonra bu ailəyə imtina verin. Ümid duram Sosial Müdafiə Naziri Sahil Babayevə. Sahil Babayev bütün informasiya vasitələrində və yaxud da dövlət kanallarında Milli Məclisdə fəxrlə danışır ki, Azərbaycanda kasıb ailə yoxdur, Azərbaycanda az təminatlı ailə yoxdur. Bütün ailələr, az təminatlı ailələr, kasıb ailələr sosial yardım alır. Sözünüzdə şahid olursunuz, bu ailə müraciət eləyir, bu ailə imtina verilir. Bu ailə sosial yardım almır. Çox təəssüflər, çox təəssüflər olsun ki,
bu aileye sosyal yardım düştüğü halde Salih Babayev'in yerli memurları bu aileye imtina verirler. Her hansı bir bahaneyle yerde gelip bu insanların hayat şəraitiyle tanış olmağa vəzinə heç bura gəlmirlər. Şifahi olarak bir kağız yazırlar və imtina verirlər. Digər bir məsələ. Müharibədə 4 medalla təltif olunmuş Bəhruz qardaşımız. Bunun haqqında Salih Babayev müraciət edirəm. Yoldaş nazirimiz yenə də hər yerdə veteranların, qazilərin hüquqlarını qorduğunuzu danışırsınız. Onların bütün şikayətlərinə baxıldığını danışırsınız. Onların bütün şikayətlərinin həll olunduğunu danışırsınız. Özünüz şahid olun. Əgər müharibə veteranı dövlət tərəfindən bu medallarla təltif olunmuş qardaşımız bu vəziyyətdə yaşayırsa, bunun günahkarı ancaq və ancaq sizsiniz. Çox xahiş edirəm, artıq dərəcə xahiş edirəm. Bu ailələrlə maraqlanın, bu ailələrin vəziyyəti ilə maraqlanın, bunların hansı şəraitdə yaşamaları ilə maraqlanın və ciddi tədbirlər görün.